Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri. Xoş gördük hər birinizi. Mən təlimçi Gülşən Həşimova. Bugün sizlər üçün məktəbə qədər üzrə qeydiyyat prosesini izah edəcəm. İnşallah ki, hər biriniz aydın şəkildə başa düşərsiniz. Çalışacağım izahda necə qeydiyyatdan keçmək lazımdır. Məlum olduğu kimi bilirsiniz ki, artıq məktəbə qədər üzrə müəllimlərin işə qəbul prosesi başlanılır. 2 avqustdan artıq qeydiyyata start verilir. Yəni bu önəmli bu demək deyil ki, yəni 2 avqust artıq qeydiyyata start verilibsə mən həmin gün keçməliyəm qeydiyyatdan. Biraz belə deyim də, həmin gün çox insan həmin o sayta daxil olur deyənə saytda donmalar baş verir. Ona görə çalışın bir gün sonra, 2 gün sonra rahat şəkildə daxil olub qeydiyyatdan keçəsiz. Bugün də mən həmin o qeydiyyat prosesini sizə izah edəcəm. Diqqətli şəkildə baxın. Deməli, birinci daxil oluruq MİQ EDUAZ saytına. Baxın, bu hissədə adı göstərirəm sizə miq.edu.az. Bu saytı yazırıq Google'da. Google'a daxil olduq. miq.edu.az saytını yazdıq. Aha, yazdıqdan sonra belə bir səhifə açılacaq. Bax, gördüyünüz kimi buradakı kimi bir səhifə açılacaq. Bu səhifə açıldıqdan sonra daxil olursunuz. Baxın, burada yazır ki, şəxsi səhifəyə daxil olun. Axı, sizin şəxsi səhifəniz yoxdur. Necə daxil olasınız, düzdür? Belə bir səhifə açılacaq burada. Həmin o səhifəyə daxil olduqda, baxın, burada bunun aşağı hissəsində, bax bunu mən aşağı hissəyə çevirirəm, yəni səhifəni aşağı hissəsinə keçirsiniz. Aşağı hissəsinə keçəndə belə bir yer var. Orada qeydiyyat var. Qeydiyyatda vurursunuz, qeydiyyatı vurdunuz, artıq avtomatik belə bir səhifə açılacaq. Qeydiyyatı vurduqda belə bir səhifə açılacaq. Həmin bu səhifədə nə edəcəksiniz? Birinci, fin kodu daxil edin. Baxın, burada fin kodunuzu daxil edəcəksiniz birinci. Pin kodu daxil edəndən sonra operator seçəcəksiniz. Yəni, məsələn, 055-dir, nömrəviz 077-dir və yaxud 051-dir. İndi istənilən də, yəni kimin nömrəsi nədirsə, operator seçəcək və nəzərinizə çatdırım ki, nömrə yazmaqda diqqətli olun. Niyə görə? Çünki sizin nömrəzə kod gələcək. Həmin o kodla siz avtomatik bura daxil edəcəksiniz. Baxın, nömrəyə gələn kodu daxil edəcəksiniz. Hə, və onda artıq digər səhifə açılacaq sizdən. Ona görə nömrə yazanda diqqətli olun ki, aktiv nömrə olsun. Yəni, istifadə etdiyiniz. Deməli, yuxarı səhifini yazdıq. Bura operatoru seçdik. Operatoru seçəndən sonra nömrəni yazdıq. Sonra burada təhlükəsizlik kodunu yazırıq. İndi burada kimdə, hamıda fərqli gəlir də təhlükəsizlik kodu. Mən də bugün bir müdavimimin məktəbə qədər üzrə hazırlaşdırdığım müdavim üzərində sizə başa salıram prosesi. İndi bu digər hissəyə keçəndə görəcəksiniz. Siz də yəni öz şəxsi səhifəmizə daxil olub, mənim dediyim ardıcıllıqla eləsəz rahat şəkildə edə biləcəksiniz. Hə, deməli, sonra belə bir səhifə açılacaq. Baxın, davam eti vururam. Kodları filan yazdıq, davam eti vurduq. Belə bir səhifə açılacaq bizdə. Deməli, belə bir səhifə açıldı. Burada nə edəcəyik? Deyir ki, birinci yazılır ki, müsabiqə məlumatları. Bizdə test imtihan mərhələsidir, düzdür. Müsabiqə növü, bir də baxın, burada test imtihanı işarələdik. Vurduq işarəni. Sonra keçdik bura. Müsabiqə iştirak etmək istədiyiniz bölmə. Təbii ki, Azərbaycan bölməsi Azərbaycan, Rus bölməsi Rus, yəni fərq yoxdur. Müsabiqədə iştirak etmək istədiyiniz fən. Baxın, məktəbə qədər təhsil. Və yaxud burada indi digər açıqda müəyyən bir xanalar çıxır. Həmin onlarda üzərinə vurursunuz ki, yəni hansı üzrə iştirak etmək istəyirsiniz. Hə, vurduqdan sonra indi siz məktəbə qədər üzrə iştirak etmək istəyirsiniz. Təbii ki, məktəbə qədər seçirsiniz. Sonra deməli, belə bir səhifə açılır. Mən bunu, bu ad hissələrini filan qara rənglə göstərmişəm ki, görsənməsin. Çünki bir müdavimindir. Həmin onun üzərində sizə prosesi izah etməyə çalışmışam. Baxın, burada adı yazırıq. Həmin bax bu səhifəni. Bunu vurduqdan sonra növbətini vurduq. Növbətini vurduq. Sonra belə bir səhifə açılır. Burada adı yazırıq. Yəni, öz adınızı, soyadınızı, ata adınızı, doğum tarixi, şəxsiyyət vəsiqəsinin nömrəsini yazırsınız. Yəni, seriya nömrəsindən söhbət gedir. Seriya nömrəsini yazırsınız. Sonra fin kodunuzu yazırsınız. Fin kod da aşağıda olandır. Şəxsiyyət vəsiqəsinin aşağı hissəsində olan hissə, deməli, biz fin kodu müəyyən edəndə axırdan bir rəqəm tuturuq. Köhnə şəxsiyyət vəsiqələrində bir rəqəm tutursunuz. Bu tərəfə sayırsınız, deməli, 7 rəqəm. Yəni, 7 rəqəm də, daha doğrusu rəqəm də ola bilər hərfdə. Onu da yazırsınız. Fin kod odur. Yeni şəxsiyyət vəsiqələrində isə onsuz da fin kod həmin 7 rəqəmdən ibarətdir.
Hə, deməli, sonra keçək digər bir hissəmizə. Burada bir də hə, qeydiyyat növü var. Qeydiyyatda olduğun ünvan var. Bir də faktiki yaşayış ünvanı var. Buna çox diqqətli olun. Niyə? Çünki daha ki, qeydiyyatda Qəbələ şəhərindəsiniz. Qəbələdə yaşamışsınız, Qəbələdə böyümüşsünüz, Qəbələdə anadan olmuşsunuz. Amma hal-hazırda faktiki olaraq, məsələn, Bakıda yaşayırsınız. Siz burada, məsələn, indi inşallah ki, bunu qeydiyyatı verdiniz, imtihanı da verdiniz, keçdiniz. Hə, imtihanı keçəndən sonra siz çağırılanda, müqavilə ilə işə çağırın, tutaq ki, sizi müqavilə ilə işə çağıracaqlar da, həmin onda sizin qeydiyyatda olduğunuz ünvana baxmayacaqlar. Harada yaşayırsınız, faktik ona baxacaqlar. Onun əsasında sizi həmin bir baxçaya, məktəbə qədər təhsil müəssisəsinə yəni çağırılacaqsınız. Ona görə faktiki yaşayış ünvanını diqqətli seçin. Hə, bunu seçdik, bu hissəxanaları da doldururuq hamısını, diqqətli olub ki, düz elədik. Sonra burada baxın emali hissəsinə də emalinizi yaza bilərsiniz aşağıdakı. Bu hissəni də keçdik, belə bir səhifə açılacaq. Burada təhsilin pilləsini seçirik birinci. Yəni təhsilimizin pilləsi məktəbə qədər, məsələn hansı sahə üzrə pillədir, orada burada aşağıda hissəxanalar çıxacaq. Sonra ixtisasınız. Burada məsələn ixtisasınız nədir, onu qeyd edirsiniz. Sonra təhsil pilləsini seçirsiniz, təhsil aldığım müəssisəni daha doğrusu, üzr istəyirəm, təhsil aldığım müəssisəni seçirsiniz. Məsələn, Bakı Dövlət Universiteti, tutaq və ya Azərbaycan Dövlət Pedagoji Universiteti, onu seçirsən. Daxil olma ilimi seçirsən, məsələn, daxil olma ilimi tutaq ki, 2016-cı il. 2016-da bitirmə ilində tutaq ki, 2020, 4 ildə universitet və yaxud heç universitet bitirməmişsiniz, kollec bitirmişsiniz, texnikum bitirmişsiniz. İndi mənə suallar gəlir ki, müəllim, universitet bitirənlər mi ancaq sənət verə bilər? Xeyr, yəni məktəbə qədər ixtisasına maliksizsə, yəni təbii ki, verə bilərsiniz sənət. Yəni ona görə təbii ki, MİQ müsabiqə mərhələsində iştirak etməyənlərə aid də bu. Yəni MİQ müəllimlərin şəqabında iştirak etməyənlər üçün keçə bilərlər. Əgər iştirak etmişsinizsə, müəllimlərin şəqabında siz keçə bilməzsiniz qeydiyyatdan. Hə, deməli, daxil olma ilini seçdik, bitirmə ilini seçdik, diplomun səviyyəsi. Diplomun səviyyəsi yəni adidir, fərqləndirmədir, nədir? Hə, burada təhsil haqqında sənədin nömrəsi bilirsiniz nədir müəllimlər? Bu fərqi yoxdur, universitet diplomu, kollec diplomu. Orada yazı ilə, məsələn, yazılır ki, bakalavr diplomu, tutaq ki, ali təhsil haqqında dövlət sənədidir. Aşağıda, məsələn, orada nömrə yazılır. Həmin o nömrəni bu hissəyə yazırsınız. Və yaxud təzə bitirmişsiniz universiteti. Universitetdən arayış alırsınız. Həmin o arayışı buraya yazırsınız, arayışın seriyasına. Hə, bu belə. Sonra, məsələn, bundan başqa əgər yeni əlavə təhsiliniz də varsa, bu yaşıl hissəni vurursunuz. Yenə əlavə edirsiniz ki, tutaq ki, filan universiteti bitirmişəm, harada soxmuşam. Hə, müəllimə, deməli, belə çalışdım. Bunu da etdikdən sonra artıq aşağı hissədə qeydiyyatdan keç var. Onu da vurursunuz və proses tamamlanır. İnşallah ki, izahım aydın oldu sizə. Yəni, nə isə də başa düşmədisə qeydiyyatla bağlı rəylərə yaza bilərsiniz. Amma diqqətli baxsanız, elə də yəni, çətin bir proses deyil. Və bir məsələni nəzərdə çatdırım. Burada nömrə məsələsində, məsələn, nömrəni yazanda kod sizə gecdə gələ bilər. Bilirsiniz niyə? Çünki bu... Bayaq qeyd etdiyim kimi, saytda donmalar olur, çox adam daxil olur. Yəni, görə tələsməyin və təntim, belə deyə, bir panika keçirtməyin ki, ay, mən keçə bilmirəm qeydiyyatdan. Yox, niyə keçə bilməsiniz ki, keçəcəksiniz. Yəni, sadəcə nəzərə alın ki, çox adam daxil olur və səhifə bir növ yüklənir. Bu belə. Bir də, müəllimlər, hər birinizə uğurlar arz edirəm. İnşallah uğurlu şəkildə keçərsiniz imtihanı və bu çıxdığınız yolda uğur qazanarsınız. Kanalıma da mütləq şəkildə abunə olmağı unutmayın, çünki abunə olun ki, müəyyən təhsillə bağlı və yaxud müəyyən izahları, həm məktəbə qədər üzrə dərs mövzu izahları, həmçinin digər izahlar da sizə bildiriş şəklində gəlsin və faydalana biləsiniz. Sağ olun, salamat qalın, izahım da faydalı olsa bəyənməyi unutmayın. İnşallah növbəti izahlarda görüşərik. Sağ olun.